Sabahınız xeyir olsun. İTV Xəbərin saat 12 olan buraxılışı ilə qarşınızdayıq. Əvvəldə isə anonslarımız var. Bugün 85 nəfərdən ibarət daha 23 ailə doğma yurdu Laçına döndü. Köç Bakının Qaradağ rayonundan uğurlandı. Türkiyə Prezidenti 2025-ci ildə Rusiya sülhməramlı kontingentinin Qarabağı tərk edəcəyinə əminliyini ifadə etdi. NATO-nun Vilnius zirvə görüşü Alyansın soyuq müharibəyə tamamilə qayıdır sxemidir, Rusiya Xarici İşlər Naziri bildirib. Nazir Sergey Lavrov isə Ukraynaya F-16'ların verilməsini nüvə təhlükəsi kimi qiymətləndirdi. İndi isə daha ətraflı. Rusiya sülhməramlı kontingenti 2025-ci ildə Qarabağı tərk edəcək. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Vilnüsdə NATO samiti çərçivəsində keçirilən mətbuat konferansında bildirib. Türkiyə Prezidenti Rusiyanın bu razılaşmaya sadiq qalacağına inandığını vurğulayıb. Buradaki anlaşma 2025'e kadar Rusya'nın bu belirlenen yerlerde kalmasıdır. 2025 yılında ise Rusya buraları terk edecektir. Anlaşma bu istikamettedir. Ben de Rusya'nın bu anlaşmaya sadık kalacağına inanıyorum. Ve İlham Aliyev de değerli kardeşim bunu yakından zaten takip ediyor. Laçına növbəti köç yola salınıb. Karvan səhər saatlarında Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən yola çıxıb. Bununla da Laçın şəhərində ümumilikdə 93 ailə, yəni 351 nəfərin daimi məskunlaşması təmin edilib. Əzəli yurdlarına qovuşacaq Laçınların həyəcanına əməkdaşlarımız da şərik olub. Birlikdə izləyək. Adakı obyektin yerinə tikilən yeni çox mərtəbəli binada mənzil verildi. Ancaq 68 kvadrat metrli obyektin yerinə 20% əlavə olunmaqla iki otaqlı mənzil təklifi obyekt sahibini qane etmir. Məhkəməyə qədər uzanan məsələdə kələfin ucunu əməkdaşımız Hürü Əliyeva tapmağa çalışıb, izləyək. Bizim deməli 3 qapıdan ibarət təmirli şəkilləri göndərmişəm də. Deməli iki qapı bu tərəfə, bir qapı park tərəfə. Orada da böyük tikintilərimiz var. Orada işləyən bizim obyektlərin əvəzinə iki otaqlı xüsusən də təmirsiz. Oranı padvalı təmir eləmək üçün banklardan 29%, 27% iki qadın götürüb mən yadırğamışam. Biz günün bu gününə qədər biz banklara pul ödəyirik. Müsahibim ona obyektinin yerinə iki otaqlı mənzil verilməsindən narazıdır. Deyir ki, ora küllü miqdarda xərç çəkib. Həm də üç qapısı olan obyekt üç ayrı-ayrı sahələr üzrə fəaliyyət göstərib. Ona verilən mənzildən isə obyekt kimi istifadə etmək məqsədə uyğun deyil. Çünki cəmi bir qapısı olan mənzil həm də təmirsizdir. Təmir üçün isə yenə borca girmək lazımdır. Söhbət paytaxtın Nizami rayonu Qaraqarayev prospekti 76 ünvanında yerləşən köhnə 5 mərtəbəli binadan gedir. Bu ilin mart ayında köhnə bina sökülərək yerində hündür mərtəbəli binanın tikintisinə başlanılıb. Sökülən binada müsahibim Xatirə Quliyevaya və bacısına məxsus mənzil və obyekt olub. Şikayətçi yeni mənzilindən razı olsa da obyektin onu qane etmədiyini deyir. Mənim təmirli obyektimi versinlər, satıblar. Deməli, kvadrat metri dekabrın ikisində 6000-dir, mənzili 1700, indi mənzili 2000 eləyib, keçib də müddət üstündən. Bəs mənim də əlavəmi ver obyekti üçün də, vurdu 800, heç üçüncü qapı üçün heç nə verməyib. Məsələ ilə bağlı üz tutduq tikinti işini aparan şirkətə. Şirkət nümayəndəsinin cavabı isə belə oldu. Şikayetçi Xatirə Quliyevanın şikayet əsasında gəldiyi söz gedən MTK'ya və biz hazırda həmin MTK'nın qarşısındayıq. Amma burada işleyen İsmail Quliyev adlı şəxsdən hörmətsizlik gördük və bizə bununla bağlı müsahibə verməyəcəyini bildirdi. Hətta heç şifahi açıqlama belə vermək istəmədi. Ancaq bəlkə də şirkət nümayəndəsi kovutluq yerinə suallarımıza cavab versəydi, məsələnin aydınlaşdırılması istiqamətində kiçik də olsa bir addım atıla bilərdi. Hürü Əliyeva, Rüfət Əliyev, İTV Xəbər. Naxçıvanda mini avtomobilinin aşması nəticəsində yanğınla nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Sürücü və sərnişin müxtəlif bədən xəsarətləri alaraq deformasiyaya uğrayan avtomobildə sıxılı vəziyyətdə qalıblar. Əraziyə gələn Naxçıvan Şəhər Dövlət Yanğına Mühafizə hissəsinin qüvvələri sürücü və sərnişini xilas edərək təcili tibbi yardım briqadasına təhvil veriblər. Nəqliyyat vasitəsində baş verən yanğın da söndürülüb.
Müəllimlərin işə qəbulu üzrə müsabiqənin test imtahan mərhələsi davam edir. Bu mərhələdə namizədlərə 150 dəqiqə vaxt verilir. Xatırladaq ki, test imtahanları iyulun 15-nə dək davam edəcək. Ümumilikdə 58 minə yaxın namizədin iştirak edəcəyi imtahanlar ölkənin 13 şəhəri üzrə 29 imtahan mərkəzində keçirilir. Bu tədris ilində 10 min müəllimin işə qəbulu hədəflənib, vakansiya seçimində ilk olaraq şəhid ailələrinin üzvləri iştirak edə biləcəklər. Hər müəllim vakansiya seçimində maksimum 8 yer seçə bilər. Rusiya ordusu Ukrayna ərazisinə növbəti dəfə PUA-larla hücum edib. Ölən və yaralananların olduğu bildirilir. Rusiya Müdafiə Nazirliyi isə Wagner özəl hərbi şirkətindən silah və hərbi texnikanı geri aldığını açıqlayıb. Rusiya ordusu bu gecə Kiyevə kamikadze dronları ilə kütləvi hücum edib. Ukrayna hərbiçiləri İran istehsalı olan 20 pilotsuz uçuş aparatını və 2 kalibr qanadlı raketi məhv edib. Bu barədə Ukrayna silahlı qüvvələri məlumat verib. Zərərsizləşdirilən kamikadze dronlarının dağıntıları paytaxtın bir neçə rayonunda yaşayış binalarına ziyan vurub. Nəticədə yanğın baş verib. Bir nəfərin öldüyü, 4 sakinin yaralandığı bildirilir. Rusiya Müdafiə Nazirliyi isə silahlı qüvvələrin plana uyğun olaraq Wagner şirkətinin bölmələrindən silah və hərbi texnikanın qəbulunu başa çatdırdığını açıqlayıb. Özəl hərbi şirkət yüzlərlə ağır silah, tanklar, qrad, uraqan reaktiv yayılım atəş sistemləri, Pantsir zenit raket sistemləri özü yeriyən artilleriya qurğularını təhvil verib. Eyni zamanda Rusiya Müdafiə Nazirliyi Xarkov vilayətində Ukrayna silahlı qüvvələrinə məxsus silah ambarını məhv etdiklərini açıqlayıb. Ukrayna sərhəd xidməti isə Xerson vilayətində əməliyyat zamanı Rusiya tankının Ukrayna pilotsuz təyyarəsi tərəfindən hücuma məruz qaldığını əks etdirən video yayıb. Bu arada Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov bildirib ki, ölkəsi üçün prioritet hərbi əməliyyatlar deyil, sülhdür. O qeyd edib ki, Rusiya tərəfdaşlarının Ukraynada nizamlanmaya dair bir çox təkliflərini bölüşür. Ancaq Qərb və Kiyev istənilən sülh təşəbbüslərini rədd edir. Həmçinin Lavrov Ukraynada F-16 qırıcılarının peyda olmasını Rusiya tərəfindən nüvə sahəsində Qərbdən gələn təhlükə kimi qiymətləndirəcəklərini də sözlərini əlavə edib. Vilnius samiti Alyansın qəti şəkildə soyuq müharibə dövrü sxemlərinə qayıtdığını göstərir. Bu barədə Rusiya Federasiyasının Xarici İşlər Nazirliyi məlumat yayıb. Nazirlik həmçinin rəsmi Moskvanın Alyansın keçirdiyi samiti analiz edəcəyini və təhdidlərə əlində olan bütün vasitələrlə cavab verəcəyini bildirib. Xatırladaq ki, NATO iyunun 11-i Vilniusdə keçirilən samitin yekun bəyanatını qəbul edib və orada Ukraynanın gələcəyinin Alyansda olduğuna əminlik ifadə olunub. Amerika Birləşmiş Ştatlarının Illinois ştatında qasırğa həyatı iflic edib. Rəsmi məlumata görə təbii fəlakət onlarla ağacı kökündən çıxarıb yaşayış binalarının damlarını uçurub. Ştatın iki əsas hava limanında bütün uçuşlar ləğv olunub. Tələfat barədə hələ ki rəsmi məlumat verilmir. İsveçin Helsingborg şəhərində müsəlmanların müqəddəs kitabı Quranı nümayişkarənə şəkildə yandıracağı ilə bağlı hakimiyyət orqanlarına müraciət edən İsveçli sonradan fikrini dəyişib. Belə ki, bir müddət əvvəl aksiyanın təşkilatçısı 29 yaşlı Lukas Rungvist müqəddəs mətnlərin yandırılması ilə nümayiş üçün müraciət edib. O, sonradan üzr istəyərək və Quran əvəzinə NATO nizamnaməsini yandıracağını bildirib. Və belə də edib, NATO nizamnaməsinin yandırılması ilə bağlı nümayiş insidentsiz ötüşüb. Ekspertlər son aylarda İsveçdə tez-tez müsəlmanların müqəddəs kitabının yandırılması xəbərlərinin daha çox bu ölkənin NATO alyansına qoşulmaq istəyən hökumətə etirazı üçün gündəmə gəldiyini bildirirlər. Onlar hesab edir ki, İsveçin NATO-ya qəbul olunması ancaq Türkiyə əngəl ola bilərdi. Çünki rəsmi Ankaranın bu məsələdə hansı həssas münasibət göstərəcəyini yaxşı bilirlər. Alyansın Vilnius zirvəsindən sonra isə görünür artıq bu təsir vasitəsi mənasını itirməkdədir. Ona görə də Quran əvəzinə artıq NATO nizamnaməsini yandırmaqla İsveçin bu alyansa üzv olmasına etiraz üsulu gündəmə gəlib.
Fransa polisi mağazadan uğurluq edən Ermənistan vətəndaşlarını saxlayıb. Ana və qızının məşhur idman malları mağazasından uğurluq etməsi kameralara düşüb. Uğurlanan əşyaların ümumi dəyəri 200 avrodan çoxdur. Hakim qarşısına çıxarılan qadın Ermənistana deportasiya edilib, qızı isə istintak təcridxanasına göndərilib. Polis hadisə yerindən qaçmağa müvəffəq olan ailə başçısını axtarır. Məlumatı APA yayıb. Gənclər Fondunun dəstəyi ilə irs mənəvi dəyərlərinin milli adətlərimizə təbliği layihəsi çərçivəsində növbəti rəqs kompozisiyaları nümayiş olunub. Heydər Əliyev mərkəzinin park ərazisində baş tutan tədbirdə bir qrup gənc rəqs və musiqi kompozisiyalarından istifadə edərək cəmiyyətin diqqətini erkən nigah, məişət zorakılığı, bullying, narkomaniya, vətənpərvərlik kimi mövzulara yönəldiblər. Layihənin əsas məqsədi bizim istedadlı uşaqlarımızın təşəbbüsü ilə müxtəlif aktual mövzular və sosial problemlər istiqamətində maarifləndirmə işini aparmaqdan ibarətdir və bu maarifləndirmə prosesi qeyri-formal bir üslubda, yəni incə sənətin köməyi ilə həyata keçirilir. İTV Xəbərdən bu saata çatdıracaqlarımız bunlardan ibarət idi. Salamat qalın.